Bugün həm cəmiyyət, həm də aidiyyatı qurumlar erkən nikahlarla bağlı mübarizə aparır. Ancaq bəlkə də daha böyük fəsadlara yol açan qohum evlilikləri ilə bağlı konkret tədbirlər görülmür. Qohum evliliyinin yaratdığı fəsadlar, genofonda vurduğu zərbə barədə danışmazdan öncə paytaxt sakinlərinin mövzumuz haqqında nə düşündüklərini öyrəndik. Pis istəmirəm, cürbəcür xəstəliklər olur. İrsi xəstəliklər ilə qohumlardan evlənməyindən olur da. Yəni qohum evlilikləri ümumiyyətlə belə bir şeydir ki, mənim fikrimcə olmasa daha yaxşıdır, yəni tibbi cəhətdən mənə elə gəlir ki, düzgün deyil insanların, qohumların bir-birinlə evlənməyi. Amma yəni bizdə bu normal hal olduğuna görə, yəni bir şey deyə bilmərik, qohum evliliyi olub xoşbəxt olan insanlar da var, müəyyən nələrləsə qarşılaşanlar da var, yəni sırf belə müəyyən bir fikrim yoxdur ki, bu pisdir və yaxud yaxşıdır. Hər ənin öz seçimidir, özü bilər mənim fikrimiz. Qohum evlilər barədə elə də müsbət fikrim yoxdur, çünki tanıdığım qohum evli olan insanların böyük əksəriyyəti xəstədir, uşaqlarında problemlər var. Ona görə müsbət rəyim yoxdur. Yeni insanlarla tanış olub, nəsli böyütmək lazımdır. Elmi cəhətdən götürsən, düzgündür. Yəni, bioloji bir qanun var, yəni, bunu sabah adamlar bilir. Bu düzgündür, eyni qrup qan qohumluq olanda. O da çox böyük, yəni fəsadlar əmələ gəlir. Birinci nəsildə olması 2-3-də əmələ gəlir. Əmi qızı, xala qızı da. Bu yəni elm sübut eləmişdir. İkinci ərzində bizdə bir adətdir də. Bu belə məsəl üçün insanlar ki, deyirək çörəyinə başqasına verin, belə bir şey var. Mən belə götürəndə qohum qohumdur da. Mən yaxşı baxmıram. Genetika mütəxəssisi Zakir Bayramovun sözlərinə görə, irsi xəstəliklər arasında qohum evliliklərinin nəticəsində yarananlara tez-tez rast gəlinir. Ümumiyyətlə Azərbaycanda 10 milyonluq populyasiyanı nəzərə tutsaq, bu genetika üçün kiçik bir, dar bir areal hesab olunur. Qohumluq əlaqələrinin təbii ki, törətdiyi bir çox fəsadlar var genetikada, əsasən də genetikada və bunları öncədən qarşısını almaq mümkündür. Birincisi, təbii ki, qohum evliliyinə yol verməmək və əgər yol verilibsə, mütləq şəkildə genetikin konsultasiyasından keçmək. Genetik istiqamət verir, hansı analizləri etməklə siz özünüzü sığortalaya bilərsiniz. Bəziləri düşünür ki, bizim ümumiyyətlə nəslimizdə heç bir xəstəlik yoxdur, heç bir patologiya yoxdur, mənim genetik analizləri verməyə ehtiyacım yoxdur, amma bu belə deyil. Çünki istənilən bir insan doğulduğu zaman, istənilən yer kürəsində insanlar artıq, ondan artıq genetik xəstəliyin daşıyıcısı kimi doğulur. Zakir Bayramovun sözlərinə görə problem o zaman yaranır ki, biz və gələcəkdəki həyat yoldaşımız eyni problemli geni daşımış oluruq. Xəstəliklər həmin zaman ortaya çıxır. Qarşısını almaq üçün isə hazırda bir neçə test var. Test ən çox qohumlar üçün nəzərdə tutulur və orada 300-ə yaxın ən çox yayılmış genetik xəstəlikləri qohumluq əlaqələri zamanı təyin etmək olur. Bütün pasiyentlər başa düşməlidir ki, qohum evliliyində rast gəlinən xəstəliklər yalnız qohum evliliklərində baş vermir. Bu, istənilən bir ailənin başına gələcək bir xəstəliklərdir. Yəni, başına gələcək bir hadisədir. Sadəcə olaraq, qohum evliliyində həmin xəstəliyin rast gəlmə tezliyi artdığı üçün onlarda üzə çıxma ehtimalı daha çoxdur. Süni mayalanmaya yönəldirik. Amma süni mayalanma yalnız bizim başa düşdüyümüz süni mayalanmadan ibarət deyil. Onun bir neçə növləri var. Hansı ki, belə bir situasiyada biz PGS və PGD diaqnostikalarından istifadə edirik. Əgər gen xəstəliklərindən danışırıqsa, mayalandıqdan sonra embrionların PGD, yəni pre-implantasyon genetik diaqnostikasını həyata keçiririk. O embrion ki, hər hansı bir xəstə gen daşıyır, biz onları seçim edirik, onları istifadə etmirik, tam olaraq sağlamları isə transfer edirik. Bu zaman ailədə artıq o gendən azad olan, yəni o xəstəliyi daşımayan döl inkişaf eləyir və uşaq tam olaraq sağlam doğulur və beləliklə biz nəsildən o geni ümumiyyətlə silirik. Psixiatr Fuad Bəşirov isə deyir ki, qohum evlilikləri psixoloji xəstəliklər də yaradır. Psixiatriyada daha çox gördüyümüz qohum evliliyindən əziyyət çəkən xəstələrin diaqnozları arasında zəkə geriliyi birinci sırada dayanır. Autizm spektrum pozunluğu bundan sonra gəlir. Ümumiyyətlə, psixiatri xəstəliklərin böyük əksəriyyəti genetik keçmə ehtimalı yüksək olan xəstəliklərdir və bunlar bir çox gen tərəfindən ötürülünə görə, deyəlim, birisində autizm varsa və yaxud da zəkə geriliyi varsa və yaxud da şizofreniya varsa, bir qohumda varsa bunun yaranma ehtimalı yüksək olur. Həm anada, həm atada varsa bu iki qat daha yüksək olur. Və bu autizm və yaxud da zəkə geriliyi uşaqlıqdan bəri hiss olunacaq 3-4 yaşından bizi fərqinə varacağımız xəstəliklərdir. Amma bir də məsələn şizofreniya kimi və yaxud da bipolar pozuntu kimi xəstəliklər isə təxminən 19-20 yaşlarında
başladığına göre bir müddet sonra da ilk önce övladlar sağlam görsünler ama sonradan hastalığın çıkma ihtimali de yükselmiş olur. Qohum evliliyinin fəsadları, cəmiyyətə vurduğu zərbə haqqında danışdıq. Mütəxəssislərin fikirlərini də əsas götürərək söyləmək olar ki, qohum evliliyindən uzaq durmalıyıq. Bu mümkün olmadıqda isə gələcək təhlükələrdən sığortalanmaq üçün tam müayinələrdən keçmək başlıca şərtdir. Əsmər Əliyeva, Əzrət Bayramlı, APA TV.